Salamlar hər kəsə. Mənim adım Orxan Məmmədov. Növbəti dərsimə xoş gəlmisiniz. Dostlar, bu gün dərim qrup polisi dərsimizdə biz account polislərinə baxacağıq. Password, e, parol məsələlərinə, parol siyasətinə, pass policy məsələlərinə tanış olacağıq. Qrup polisi də istifadəçilərə Nə, yəni bir password e, policy yerləşdirmək lazımdır istifadəçilər üçün. E, i̇ndi onları mən sizə <coughs> daha detallı göstərəcəm. Məsələn, 3 üç dəfə parolu səhv yazanda bloka düşsün, nə qədər müddət blokda qalsın, məsələn, bu kimi tərəfləri, parol uzunluğu belə olsun, sadə parol təyin etmək mümkün olmasın və s. kimi hallar. Onu biz mütləq şəkildə qrup polisidən edirik, domen qrup polisidən. Burada sadəcə olaraq bir dəyərən məsələ var. Qrup policy management-ı açaq. Deməli, məsələ nəden ibarətdir? Parol istifadəçilərə parol təyin olunan zaman, məsələn, siz bunu yaratdığınız hər hansı bir başqa qrup policies obyektində onu eləyə bilməyəcəksiniz. Bu işləmir. Yəni dediyim kimi, məsələn, özümüzdən özümüz qrup policies yaratmışıqsa, burdan edit eləyib o funksiyanı eləsək işləməyəcək. Ya yaxud digər başqa bir qrup policies yaratmışıqsa, eyni qaydədə işləməyəcək. Password policy, account lockout policy məsələləri yalnız default domain policy tərəfindən təyin olunur. Default domain policy-də settings bölməsinə girəndə Yəni sistem tərəfindən default generate olunmuş ki var bu default domain polisi. Orda biz fikir versək, indi bir dənə generate olunsun. Eee, orda müəyyən dəyişədlər var ki, sistem tərəfindən avtomatik olunubdur. Burdan bir show all eləyəndə mən baxıram ki, bir də çağıtdışanda account policies, password policies. Bunları mən təyin etməmişəm. Məsələn, passwordunu ə e, tarixin olsun, minimum yaşama dövrü və s. indi bunlara axta danışacağam. Bunlar fikirlə avtomatik təyin olunubdu. Və bunları mən dəyişmək üçün gəlir elə default domen polisinin özündən eləyəm. Yox, mən əgər burdan başqa bir hər hansı bir oyuya qrup polisi təyin etmişəmsə, onun üzərindən bu dəyişikliyi eləsəm apply olmayacaq. Bu ya yaradılmış bir ıı, yəni strukturdur. Belədir ki, ıı, account polislər yalnız default domain polisidir dəyişilir. Ona görə default domain polisini detallaylıq ama yəni recommend olunur ki, dedim kimi, default domain polisi maksimum şəkildə dəyişilə bilər orada olunmasın. Yalnız yəni bəzi exceptionları, bəzi yəni istisnaları çıxmaq şərtindən. Ki bunlardan biri də bizdə account lockout polisidir. İndi gəlin account lockout polisiyə baxaq bir dənə. Deməli, Control Panel, Group Policy, Windows Settings və oradan daxil oluruq biz Security Settings-ə. Bunu biraz expand eləyək. Burda deməli bizdə nə var? Var burada account lockout polisisi və bu özü də bölünür nəyə? Password polisiyə, account lockout polisiyə və eyni zamanda Kerberos polisiyə. Kerberos polisinin mənim işim yoxdur. Əsas məsələ password policy məsələsidir. Və burada ki, veririsə, bu elə sistemin təyin etdiyi idi ki, məsələn, enforce password history. Enforce password history o deməkdir ki, deməli, izlə determined number of unique new passwords əsasən associateddir 100 account. Yəni sizin 24 fərqli unique passwordunuz olmalıdır. Yəni o deməkdir ki, bir istifadəçinin təq ki, pass parolunu dəyişəli Parolun müddəti bitəndən sonra həmin istifadəçi parol dəyişdiriləsi gələndə, məsəl üçün yazırıq Windows-da sizin parolunuz expire olub, yenisini yazın. O köhnə parolu yaza bilməyəcək, eyni parolu yaza bilməyəcək. Yeni parol yazmalıdır və bunu 24 dəfə davam etməli, 24 fərqli parolə qədər yazmalıdır. Artıq 25-ci passwordda ən birinci yazdığı passwordu məsələn istifadə edə bilər. Prinsipindən işləyir bu. Daha sonra maximum password age, yəni aktiv direktor sistemdə default olaraq password 42 gündür. 42 gündən sonra istifadəçilərdən parolun dəyişilməsini tələb edəcək. Bunu hər şirkət özünə görə konfiqurasiya eləyir. Bəziləri defaultda saxlayır, bəziləri 30 günə salır, bəziləri 60 gün eləyir və s. Minimum password age 1 gün Bu deməkdir ki, məsəl üçün də bu password minimum neçə gün yaşamalıdır. Yəni aktiv şəkildə neçə gün olmalıdır. Yeni bir password təyin olunubdursa, məsələn, o 1 gün aktiv şəkildə istifadə oluna bilər. Ondan sonra məsəl üçün istifadəçinin xohununa əsasən və s. dəyişilmək dəyişə bilər. Passwordun minimum uzunluğu 7 simvoldur. Ən ələ yaxşısı da burada minimum 7 simvolda saxlamaq ayəladır. Məsəl üçün, ə, bəzi bə, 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 məsəl üçün aktiv direktor user-ları yaradırıq. Biz bulk aktiv direktor creation-da bu dərsi mən keçmişdim. Orda məsəl üçün password-ları əgər e, scriptlə əsasən biz eləyiriksə, biz orada 100 dənə istifadəçini Excel-ə salmışıqsa, orada parolu biz 6 simvol qoymuşuqsa, script işləməyəcək. Yəni çünki burada tələb 7 simvoldur. Bunu 8 eləyə bilərsiz, 9 eləyə bilərsiz, azalda bilərsiz, 5 simvola sala bilərsiz, amma məsləhət deyil. Yəni 7 əslində OK idi. Növbəti minimum password length auditə. Hə, bunu buraxıram. Bu elə vacib bir şey deyil hələ ki. Password must meet complex requirements. Burdan complex odmətdiki, parolda böyük hərf olsun, case sensitive olsun, böyük hərf olsun, balaca hərf olsun, gördünüz ki, rəqəm olsun, daha sonra müəyyən simvollar istifadə olunsun, yoxsa yox. Və biz burdan bunu əgər disable eləsək, disable eləsək Yəni onda, məsələn, apply eləmirəm hələ ki, indi deyəcəm. Onda mən 3 istifadəçiyə password qoya bilərəm, 1 2 3 4 5. Amma əlbəttə ki, bu məsləhət görülən bir şey deyil əslində. Yəni məsləhət görülür ki, maksimum heç olmasa enable olsun password policy. Yəni məsələn, gəlin baxaq hal-hazırda. Açıram Active Directory Users and Computers bölməsini. Mən hər hansı bir istifadəçinin parolunu reset eləyəcəm. Vaqif Səmədov user-ı qarşımda açıqdır. Reset eləyirəm. Yazaq 1 2 3 4 5. 1 2 3 4 5. Sistem deyir ki, bu password policy-nin policy requirement-larına cavab vermir. Yəni çünki biz burada bunu aktivləşdirmişik, enableddır. İndi gəlin biz bunu disable eləyək. Apply, okay. GPO update verməzdən əvvəl yoxlayaq, görə öhmət də alınır, alınmır. Böyük ehtimallı ki, alınmamalıdır, amma ola bilər. Default da məəndir. Bəli, alınmadı. İndi gəlin biz Default tamam bu olsun. Dəyişəndən sonra bir ədəd GP update verək. GP update verəndən sonra həmin polisi aktivlənəcək və biz artıq indi sadə passif də yaza biləcəyik. Bilməliyik. Təkrarcəhd eləyək. Reset 1 2 3 4 5. 1 2 3 4 5. Amma Okey, biraz gözləyək. Bu bəzən olur ki, zaman alır. Tipə update, bir yaxşı bir dəfə force da verək. Konsolu bağlayaq. Force əmri olsun, ondan yoxlayaq. Təkrar açaq. Reset password 1234. 5 1 2 3 4 5 Gözləyək biraz. Mən videonu pauza eləyim, apply olmalıdır. Loqo floqo eləyim, serverdən çıxım, yenidən girim, yenidən cəhd eləyərik. Deməli, dostlar, polisi apply olundu. Gəlin baxaq. Deməli, burada reset password edəndə 1 2 3 4 5 yazırdım. Mən fikrimdən çıxmışdı. Axı bizim polisi də bizim polisi məndən tələb eləyir ki, sən 5 simvol yazmamaalsan. Minimum 7 simvol olmalıdı. Ona görə əslində bizə xətanı verirdi. Nə isə, deməli baxaq burdan policies o aydın olaraq fikrimdən çıxdı. 7 simvol tutmuşam mən fikrimdə. Amma 5 simvol istifadə eləyirəm. security settings account lockout policies, password policy. Deməli baxsaq burada bunu disable eləmişik biz, gördünüz kimi. Yəni sadəcə password yaza bilərəm, böyük balaca rəqəmsiz bu ehtiyac yoxdur. Sadəcə olaraq minimum 7 simvol istifadə etməliyəm. İndi gəlin onu yoxlayaq. Yazırıq 1 2 3 4 5 6 7. 1 2 3 4 5 6 7. Yəni sadə pəsrtdi. Görəndiniz kimi ancaq rəqəmlərdən ibarətdir və parol yoxsu dəyişdi. Amma yəni bu məsələli bir şey deyil. Sadəcə olaraq polisin iş işləmişdiyini göstərirdim sizə. Ona görə bu requirement-ı yenidən biz yerinə yerinə qaytarırıq ki, bu enable olunsun. Enable olunduqdan sonra Əslində dəyərli o bu ə, polisi anında apply oluna bilən bir məsələdir. Sadəcə olaraq mən orada parolu səhv yazırdım. Yəni minimum 5 simvol, minimum 7 simvol sadə etməli idim. Ona görə götürmürdü. İndi gəlin baxaq, yenidən polis apply olulsun. Now give some other user. Reset email 1 2 3 4 5 6 7. 1 2 3 4 5 6 7. Görürsüz artıq yenə deyir ki elə bilməsən böyük balaca rəqəm simvolu istifadə olunmalıdır. Slaydı açıq eyni zamanda Slaydda bizdə növbəti sizə göstərəcəyim bir əmr var. Əslində onu mən burada qeyd etməmişəm, düzdür. Onu burada hələlik düzdür belə qeyd elənəcək, qeyd eləyəyəm onu biz burada. Yəni belə bir şeydir. Bura yazıram hələlik. Sonra slayda əlavə eləyərəm. Deməli dostlar, hər hansı bir polisni dəyişəndən sonra default domain polisini dəyişəndən sonra DC, GPO, fix ilə əmr istifadə eləyə bilərsiz. Bu nədir? Domain controller group policy fix. Bu əmr nə üçün istifadə olunur? Bizim default domain polisində gördünüz ki, biz bu dəyişikliyi elədik. Yəni burada düzəlişləri dəyişə bilmədik əslində. Yəni məsəl üçün gəlin bunları dəyişək. Məsələn bunu 5 simvola salıram, apply elədim, OK elədim. Və eyni zamanda passwordun tələbini Okay, bunda dizeypul elədim məsələn. Eyni zamanda 24 pastel dizeyl cəmi saldım elədim. 10 Yəni müəyyən dəyişikliklər elədir. Ondan sonra bir dənə qrup polisi update verək və bu polisin bizə apply olsun. Amma yəni default domain polisini necə deyə, mə, həmişə mən çox rəy ilə rə, rə, recommend edir ki, məsələn görürük ki, dəyişiklik maksimum dərəcədə olunmasın. E, Bəli, dedim kimi istisnaları çıxmaq şərtilə. Yox, əgər dəyişiklik olunursa buna. Əlbəttə ki, onu geri qaytarmaq dilən bir əməliyyat var mümkündür. İndi biz settings-ə girsək, default domain polisində show all eləyəndə Baxıq görək burada əksini verdimi. Bəli. Görürsüz burada artıq enforce 10-dur. Eyni zamanda minimum 5 sinvuldu və eyni zamanda patch mit e, policy disabled-dır. Bu əmri yazmaqla DC GPO fix. Siz neyinəsiz? Siz default domain polisini burdan yes eləyəcəyik biz. Yenidən eyni zamanda yes eləyirik. Yenidən əvvəlki vəziyyətinə qaytarırsınız. Yəni tam restor olunmuş vəziyyətinə qayıdır. Qrup polisi mənzil konsoluna bağlayaq bu məndə bağlayaq. Qrup polisini yenidən açıq. Qayıdaq default domain polisiyə, settings-ə daxil olaq və yenə show ol eləyib baxırıq ki, yenidən qayıdıb 24-ə və bu olub yenə minimum 7 simvol və paro, pa, password tələbi yenə də enable olub. DC GPO fix əmri. Bu əmr həm default domain polisiyə, həm default domain controller polisiyələrdə dəyişikliklər olunubdursa ə qaytarır onu default vəziyyətinə. Yəni o bunu nəzərə almaq lazımdır ki, sizin bütün polisləriniz sıfırlanır. Amma yalnız default domain polisində dəyişiklik olunmuşdur. Digərlərinə bunun ailəti yoxdur. Yəni özünüz bir o polislər yaratmısınızsa onun buna ailəti yoxdur. Yaxşı, ancaq default domain polisində sıfırladır bu. DC repo fixhammer vasitəsilə bunu biz eləyə bilərik. Qayıdaq pass polisiyə, orada dəyiyiləcək hələ bəzi məqamlar qalmışdı. Edit eləyək. Deməli dostlar, bizdə nə vaqe idi zamanda? də Windows-u da start edib, mənə lazım olacaq. Burda Computer Configuration Policies, Windows Settings, Security Settings. Bura gəldik. Burada növbəti de demək istədiyim növbəti element nədir? Account Policy də Password Policy-nə görə başqa, eyni zamanda Account Lockout Policy var. Bu nədir? Account Lockout Duration, Threshold və Counter-dır. Birinci Threshold-a keçirəm. Threshold odur ki, istifadəçi neçə dəfə password-u səhv yazanda Onun accountu bloka düşsün. Lock olsun. Yəni burada 3 qoydum. Thresholdda 3 qoydum. 3 dəfə səhv yazanda account locka düşür. Account locka düşəndən sonra bu nədir? Reset account lockout after. Bu 30 dəqiqədir. Bu odur ki, 30 dəqiqə gözləyəcək. 30 dəqiqədən sonra, siz deyəsən, number minus elapse. Bəli, elapse. 30 dəqiqədən sonra yenidən cəhd edə bilər. Daha 3 dəfə. Yəni minimum 30 dəqiqədir. Bu birisi nədir? Account locked duration. Bu o deməkdir ki, istifadəçi 30 dəqiqə ərzində neçə dəfə parolu səhv yaza bilər. Belə bir şeydir. Mən yəni 30 bir dəfə parolu səhv yazdı, Daha sonra ikinci dəfə parolu səhv yazdı. İndi 30 dəqiqə gözləməlidir. 30-cı dəfə çünki yazsa bloka düşəcək, lock olunacaq. 30 dəqiqə gözləyib yenidən iki cəhd edə bilər. Bu müsaitin eyni zamanda axtaxtıda kimsə bir intrüziya eləmək istəyir, əlaanslı bir giriş eləmək istəyir, brut force eləyə bilər bu və s. O adam həmin bu Accountu lock kəsməyə çalışmaq istəyəndə bir iki də parolu səhv yazdı. Daha 30 dəqiqə gözləməlidir, sonra yenə iki cəhd edə bilər. 30 dəqiqə gözləməlidir, yenə keçəcək edə bilər. Yəni bu defaultdu, adətən elə-belə də saxlayırlar. Mən də görmüşəm ki, yəni əhalətlə kitablarda, belə məqalələrdə bu belə olur. Və bunun da şirkətə hər yanam, yenə də deyirəm, bu tam individual yanaşmadır. Hər şirkət bunu özünə görə özü təyin eləyir. Burdan da minimum 3 dənə səhv biz tələbi qoyduq. Gəlin bir dəfə GP update force verək və sonra keçək client userına və orada parolu səf yazır. Görək həmin akkauntumuz bizim loqada düşür yoxsa yox. Baxaq. Policy apply olsun. Okay. Çestik Windows ona. Hal-hazırda Windows ondayam. Vaqif Səmədov userındayam. 1 2 3 4 5 parolu bir dəfə səf yazaq. 1 2 3 4 5 parolu 2 dəfə səf yazaq. 1 2 3 4 5. Parolu 3 dəfə biz səf yazdıq, gördünüz kimi. İndi gəlin düzgün password-u yazaq. Görə daxil olur yoxsa yox və qardaş amma də user-ın düzgün password-u mənim yadımda deyil əslində. Biraz gözləyək, mən videonu pauza eləyəcəm dostlar. Bu biraz zaman alır bəzi, bəzi belə şeylər. E, bir təyin kimi geri qaydıram. Bəli dostlar, yəni biraz zaman aldı, gözlədi, gözlədi və yazdı ki, "The reference account is currently kind of locked out and may not be logged in." Yəni bu user loka düşdü, göründüyünüz kimi 3 dəfə parol səhv yazıldı və loka düşdü. Qaydırıq biz e, indi burada məsələ nədir? Vaqif Səmədov bu istifadəçi 30 dəqiqə gözləyəcək, daha sonra yenidən cəhd edə bilər. Yaxşı? Və ya xoddakı əgər Vaqif Səmədova təcili lazımdırsa, zəng edir o servis deskə, hər hansı bir IT mütəxəssis götürür və baxır. Vaqif Səmədov user-un properties-inə girir və oradan keçir account tabına. Və burada görürük ki, belə bir tab yaranıb, belə bir bölmə yaranıb. Unlock account. This account is currently locked out in Active Directory domain controller. Bunu təzədən unlock eləyə bilər. Unlock eləyəndən sonra adətən 99% hallarda polisi o dəqiqə işləyir. İndi mən özüm parolumu dırdın yazım. Heç mənim adım parolu nədir bunun? Gəlin bunu password-nu biz reset eləyək. a fuse change edəsən iki dəfə də parlayır. Yoxlayaq. Okay, daxil oldu. Sistem deyir ki, passwordu dəyiş. Password 1. Bax ki password 1. ədiyəçi kompleks tələblərə cavab vermir. OK, mən bununla oynayamayacam. İndi aydındır məsələ. Yəni gördünüz ki, parol locka düşdü və biz onu unlock elədik və yenidən məsəl üçün yeni password yazmaq hüququnu verdi. Burda təkrar qeyd eləyeyim. Əgər bir IT mütəxəssis eləyəcəksə, burdan həmin account locka düşür. İndi hal-hazırda görürsüz, yəni online yoxdur, çünki unlockdur. Və bunu biz hardan eləyirik? Default domain polisidən. Default domain polisidə Account ıı, password policy məsələlərindən. Biz buradan password policy-yə baxdıq və eyni zamanda account lockout policy-yə baxdıq. Belə, bu günün dərsin bu qədər. Password policy haqqında danışdıq. Yenə də yadda saxlayın dostlar, account password policy-lər yalnız default admin policy ilə dəyişilik yolla tətbiq oluna bilər. Digər hallarda özümüz yarad, özümüz tərəfindən yaradılmış policy-lər də tətbiq olunmur. Belə, oldu. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Gələn dərsdə görüşənədək. Hələlik.